Salyan rayonunda 20 yanvar hadisələrinin 25-ci il dönümü ilə əlaqədar anım mərasimi keçirilib. Suvarma sistemləri idarəsində keçirilən mərasimdə şəhidlərin xalqımızın qan yaddaşında əbədi yaşayacağı vurğulanıb. Əvvəlcə faciə qurbanlarının xatirəsi bir dəqiqəli sükutla yad edilib. Sonra ötən əsrin 90-cı ilinin 20 yanvarında baş vermiş faciələrdən söz açılıb. Bildirilib ki, o müthiş gecədən artıq 25 ildir ötür. Lakin bu illərdə də xalqımıza vurulan yaraların közü hələ də sağalmayıb. Yanvarın 19-undan 20-sinə keçən gecə 11-ci qızlı ordunun varisləri Bakıda misli görülməmiş faciələr törədiblər. Öz milli azadlığı və suverenliyi uğrunda meydanlara axışan Əli Alın günahsız insanları qanlarına qəltan ediblər. 20 yanvar təkcə hüzün günü deyil, həm də qürur və iftixar günüdür. Anım mərasimində o da xüsusi vurğulanıb ki, o zaman xalq arxasız və köməksiz olanda xalqının müsibətinə biganə qala bilməyən ümummilli lider Heydər Əliyev faciədən dərhal sonra yanvarın 21-də özünün və ailəsinin həyatını təhlükə qarşısına qoyaraq Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gəlib, imperiya rəhbərlərinin, eləcə də Mixail Qarbaçovun xalqımıza qarşı törətdiyi soyqırım aktını kəskin bəyanatla tənqid edib. Çıxışlarda vurğulanıb ki, 20 yanvar şəhidləri heç vaxt unudulmayacaq, xalqımızın qan yaddaşında əbədi yaşayacaqlar. Nuranə Tərlanqızı, Vüqar Məlikov, Salyan.